Uzunömürlülər diyarı Oğuzda yaşı yüzü ötmüş 5 ahlı insan var ki, onlardan da biri Asıraxanovka kəndində yaşayan Zeynəb nənədir. 1900-cü ildə anadan olan Zeynəb nənə 116 yaşını qeyd edir. 11 övladından sağ qalan 3 övladını, 7 nəvəsini, 11 nəticəsi və 5 kötücəsini başına yığan Zeynəb nənə ömrünün 116 ilinin sirlərini bölüşüb. Yaşamaqsa yaxşı yemək lazımdır, yaxşı gəzmək lazımdır. O yayda xəstələndi, mən hər gün ağlayırdım ondan tər. Anası rəhmətə gedəndə mən ağlamadım. Bundan tər ağlayırdım. Yaxşı qoyun pendiri olsun. Quyruq əti olacaq. Yəni dişi yoxdursa da bu gün də vallahi o quyruq kebabı yeyir. İstirahətdir, təmiz havadır. Bunları da yəni bizə də tövsiyə eləyir ki, uzun ömürlü yaşamaq istəyirsinizsə gördüyüm, keçdiyim yolu siz de devam edin. Nenenin baxışlarında 1900-cü ildən bugünə kimi yaşanmış hayatın keşmekeşli sınavlarını görmək olur. Dünyanın bu üzünü de, o üzünü de görən Zeynəb nənə iki dünya müharibəsinin ve Qarabağ müharibəsinin şahidi olub. Ey, bunlar neler görmüşəm. Tez durandı, yatmır, gec yatır, televizora baxır, xəbərlərə baxır. Nənə, səhər nesində durursan? 5-də. O başladığından durursan? Bu vaxtında nə tərz həylə dururam. Zeynəb nənə səhhətindən indiyə də şikayət etməyib. Ancaq həsrətini çəkdiyi ilk nəvəsinin uzaqda olması son zamanlar onu narahat edib. Can nənə. Can. Bax, orada diqqətimi cəlb edən bir dənə şəkil var. O şəkildir ki, sənin ən istəkli nəvin sahibin şəkildir. Nə tərz sahib sənə tez-tez xəbər verir? Onun dərdindən ödürəm. Allah salamat eləsin. Amin, sizlə belə. İki əsrin havasını udan Zeynəb nənə hər söhbətində indi insanların çox dəyişdiyini, sevginin, mehribanlığın azaldığını da deyir. Yəni, vaxt olmur, indi bu saat, bu zamanda da burada vaxt olmur. Tox belə geçdi. Nə bilim, hündüşkə elə getdi. Çalışmaqdan vaxt tapılmur indi.